Biz getirdik üçüncü mərhəliyyət. Eleonora xanım. Bəli. İlanı tutduğunuz əsas. İlan üstümüzdə. Eleonora xanım ilanı tutmuyor. Bir ilanla qaçan ilanı deyirəm. Qaçan ilanı tutdum. Hə, onlar tutduq. Və biz yavaş-yavaş oyunumuza başlayırıq. Bəli, bəli. Üçüncü oyunumuz təhlükəli aqamadı Afakanın. Üçüncü oyunda isə sözü gedən heyvanın bədəninə bağlanan kodlar götürülməlidir. 2 dəqiqə ərzində rəqəmlər müəyyənləşərsə, sandıq bir daha açılacaq. Qonaq sandığın içindəki əşyalardan birini seçərək mərhələnin qazandıracağı xalı müəyyən edəcək. Əşyaların üzərində 0, 175 və 300 xal qeyd edilib. Hazırsınızsa başlayaq. 1 dəqiqə yarım vaxt var. Buyurun, başlayın tez. Tələsmək lazımdır. Yenə yazmalıyam? Bəli. Hə. Kimsə çox cəsarətlidir. Halal olsun. Aha, birinci var. Aha. Aha, tez, tez, tez. Növbəti, növbəti. Tez. Aha, ikinci də var. 3. Nədir? 3 xət aşağıda. 3 xət aşağıda. Eşidirsiniz məni. Uşaqlar yerə, yerə baxın, yerə. Tez, tez, vaxt azdır, tez. Tez, tez, hamı kömək eləsin, dostlar, hərə bir yandan kömək eləsin. Vaxt azdır. Saniyə 30 saniyə. Nə olar tapın. Tez, tez. Tapdı? Yox, o deyil, tez, tez. Yeddi. Ayda. Altı. Beş. Görmürsünüz o kağıdı dört, üç. İki. Bir və stop. Stop. Oyun bitdi. Uduzdu. Oyun bitdi və çox təəssüf. Bu mərhələdə Afa xanım heç bir xal qazana bilmədi. O boyda əlcək geyindirmişsiniz onları. Tapmazlar da. İştirakçıları dəvət edirik. Pavilyonun rəngləri gözəldir, baxın. Gəl, rəng, rəng, gəl. Gəl, İndi o andır ki, sən bir nəfəri də uzaqlaşdıracaqsan. Ona görə peşman olacaqsan, olmayacaqsan, onu görəcəyik. Buyur, Afaq. Mən bu 4 nömrənin üstündə 5 çox hiperaktivdir də, belə yerində deyəm, burada qaynayır yerində. Aha. Deməli, bir də birin oturuşu, duruşu nəsə belə... Bir yatıb deyəsən. Yaradıcı insana oxşayır. Yaradıcı. Rəssamımız var, o da ola bilər, nə bilim, heykəltaraş da ola bilər. Yazıq əfsanə, o qədər bundan uzaqdır ki, belə oturmuş deyə sakit. Özdə bir söz deyim, bir nömrəli iştirakçı 2 dəfə səs vermədə Əfsanə xanımın adını yazdı, niyəsə. Doğrudan. Hə, 2 nömrəni bildir. Gəlin bir dənə də səs verməliyə iştirakçılar arasında. Bir nömrəli iştirakçı fikirləşir ki... Ana! Dördü necə pis yapışdırdın ora? Dörd nömrəni, hə. Necə nifrət edirsən onu, tanıyırsan, bilirsən kimdir? Nifrəti var, hə, mən də tutdum onu, nifrət var. Görək, dörd nömrə nə fikirləşir? Bu üç iştirakçının üçü də, bir dənə onu deyə bilərəm ki, üçü də kişidir. Yo, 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 elə eləmə. Sən, yo, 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 yo. Yox, bir dənə rəqəm yazmaq lazımdır. Vətəndaş, nə yazın? Belə rəqəm yoxdur axı orada. Velisafet, bir. Ha, velisafetin üstündə bir. Yəni, sən gedirsən də bir. Yəni, onu anladım. 5 nömrəli iştirakçı kimi fikirləşir, görək. Hər kimdirsə gözəl şəkil çəkir. Bir və dörd. Fikrimi yayındırırsın. Bu, özü istəyir qalmaq. Biri də yazıb, dördü də yazıb. Yəni, çıxın, gedin, nə yazın? Fikirləşir ki, ən güclü odur. Vaxtımız azdır, növbəti mərhələyə keçməliyik. Ona görə sən fikrivi qərarlaşdır və de. Afaq üçüncü mərhələnin sonunda kimi oyundan uzaqlaşdır? Yerdən heç
heç kim köməkliyə eləməsin. Kazım gözlüyü, əfsanə, jestləri yığışdıran əfsanə. Yo, afa. Buyur, afa. 4. 4 nömrəli iştirakçı Afaq üçün bu mərhələdə sonra daha zəif və cəsarətsiz görsənir. Nə eləmək olar bu? Mən deyim o kimdir. Afaqın fikridir. Yo, bir dənə çönündə mənə tərəf. Yo, olmaz. Olmaz, üzün çevirir, fikrividir. Sən Şirin üzünə baxıb necə deyirsən? Yo, o əl hərəkət elədi, tanıdım. Kimdir? Belə elədi, əl hərəkətlərinə tanıdım. Kənan MM-dir? Yox. Kimdir? Deyirəm, olmaya da bilər, deyirəm Şəhriyar. Şəhriyar Əbilov. Ola bilər, bu sənin kişindir. Bax, bu tərpənməyi belə Şəhriyarın tərpənməyidir. Beş, üç, iki və bir. 4 nömrəli iştirakçı Şəhriyar Əbilov. Mən dedim sənsən. Bəs məni niyə çıxardırsan? Qulaq as mənə. Ford Bayardın qalibi niyə çıxardır? Mən sənin üçün burada maşın qalibi gəlməyə unutmaq. Onu bildim, mənə qulaq. Ona əl jestləridir, ona versin. Yox. Afaq, dur. Mən axırda dedim, 4-dən sonra o mənə nəsə elədi, dedim. Şəhriyar. Şəhriyar, nəysə, özün bilərsən. Amma bilə-bilə ki, Şəhriyardır, səni çıxardı. O məni görmək istəyir. Necə müddətdir biz görüşüb bir çay içmək istəyir. Afaqsa tamımız bir yerdə. Ona görə. Mən bir söz deyim, Afaq səni yaxşı tanıyır. Amma sən Afaqı yaxşı tanımırsan. Möhtəşəm verilişdir, xeyirli uğurlu olsun. Bir yerdə həyəcan çəkir, hər dəfə hər kəsin maskası açıldıqca mən onun emosiyalarına baxıb Afaqın həzz alırdım burada. Şaxa, sənə söz verirəm, sən də burada olanda gələcəm. Kazımda da gələcəm, Şəhriyərdə də gələcəm. Biz sənə çağırmayacaq, sən əzin nətər gələsən, bilmirəm. Sən də çağırmayacaqsən. Bilirlər ki, sən sonra tanıdım da səni. Deyə saxlayardın da. Ən güclü düşə, o sən alardın. Sən Afaq xanımın oyunu qaydalardı, mən bunu bilməmsən. Olardı, artıq olmaz. Şəhriyar. Amma sənə deyim ki, səni qalib edən iştirakçılar var burada, biləsən. Stop, Şəhriyar. Bir dənə o deyirəm. Stop, bir dənə onu deyirsən, mən bilirəm sən ağıllanımsan. Çizini, baby. Çoxdan da gözlədim ki, kimsə belə maraqlı bir şov eləsindir. Dostumuz Erkən bunu etdi və çox sevinirəm, uğurlu bir layihədir. İnanıram ki, baxımlı olacaq. 20 ildir televiziyadayıq, amma burada özümüzü dilitant deyək. Yəni, təcrübəsiz bir insan kimi istəyir. Həyəcanlıydıq ki, görək necə eləyəcək. Afaqa bir yardım edə biləcəkmi? Yəni, avtomobil zarafat deyil, böyük bir, büdcəli bir avtomobildir. Ona görə də biz istərdik ki, o qalib gəlsin.